Üzümçülük təsərrüfatlarında isə dərmanlama işlərinə başlanılıb. Tovuzda bu işlə məşğul olan fermerlər daha çox süfrə üzümü əkiblər. Səbəb isə texniki üzümə tələbin azalmasıdır. Təsərrüfatçılar deyə həmçinin deyir ki, havaların qeyri-sabit keçməsi məhsuldarlığa mənfi təsir göstərib. Tovuzun üzümçülük təsərrüfatlarında dərmanlama işlərinə başlanılıb. Bu məqsədlə sahələrdə üzümə agrotexniki qulluq və kultivasiya tədbirləri həyata keçirilir. Üzümün bəzi sortları avqust ayında, bəziləri isə sentyabr ayında yetişəcək. Dərim prosesinə də sentyabrda başlanacaq. Ancaq təbii ki, buna hava şəraiti imkan verməlidir. Keçən ilə nisbətən bu il məhsuldarlığın az olacağı gözlənilir. Bu illəri, yəqin sizin xəbəriniz oldu ki, don oldu, yəni soyuqlar möhkəm dərəcədə oldu. Buna görə də istənilən halda hər bir bitkiyə bu soyuqluğun təsiri olur. Paralel onunla yanaşı üzümçülük sahəsində öz təsirini göstərdi. Fermer üzüm təsərrüfatında 4 növ üzüm sortu yetişdirdiyini deyir. Hər hektarı isə təqribən 15-25 ton məhsuldarlıq əldə etmək mümkündür. Texniki üzüm növünə tələbat az olduğundan fermer daha çox süfrə üzümünün yetişdirildiyini bildirir. Bugünkü şəraitdə süfrə üzümü daha səmərəlidir. Çünki ən azından satış üçün, yəni süfrə sortudur bu yerli bazarlarda, toylarda, mərasimlərdə daha çox verilir. Üzümçülər emal müəssisələrinin azlığından şikayətlənsələr də, məhsulun satışı üçün yerli bazarlarda imkanların olduğunu deyir. Fermerlər birbaşa təsərrüfat yerindən satışı həyata keçirməyə üstünlük verir. Həmçinin soyducu anbarlarda saxlamaqla ilin bütün fəsillərində üzümdən gəlir götürməyə çalışır. Vüsal Nazim, Elton Salmanoğlu, Nurlan Ələkbərli, Tovuz.